Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Yaxın günler için Azerbaycan'da dehşetli, korkulu, katastrofik zəlzələ gözlənilmir. Bunu Baku Veysi açıqlamasında Azərbaycan Milli Elmlər Akademiyasının nəzdində Respublika Seismoloji Xidmət Mərkəzinin baş direktoru Qurban Yetirmişli deyib. Hər gün Azərbaycan ərazisində çoxlu sayda təkanlar olub. Elə bu gecə də çoxlu yeraltı təkan qeydə alınıb. Biz sadəcə böyük olanı mətbuata vermişik. Qorxulu bir şey yoxdur. Özü də ərazidə aşağı çökəkdə baş verən təkanlar daha dərində olur. Nəinki şimal, şimal-qərbdə, Böyük Qafqazın cənub-şərqində baş verən zəlzələlər, deyə seismoloq bildirib. Qeyd edək ki, zəlzələlərin tədqiqatı bürosunun məlumatına əsasən, yerli vaxtla saat 06:25-də saatlı stasiyasından 20 kilometr şimal-qərbdə İmişli rayonunda zəlzələ qeydə alınıb. Magnitutası 3.6-ya bərabər olan zəlzələ episentrdə hiss olunmayıb.